Ömür gedir, gün gedir. Ama bu həyatımızı uğrayıblar. Şəxsən mənim həyatımı uğrayıblar. Mən heç kimə demədim, heç bildirmədim. Bir dənə qabilə zəng eləmişdim, bir iki dosta. Mən bağlamışam. Ayın 27-si mənim ad günüm idi. 48 yaşım tamam oldu. Mən 38 yaşından ölkədən didərgin. 10 il deyə mən ölkədən didərgin düşmüşəm. İsveçrə gözəldir, Avropa gözəldir. Sosialı var, nə bilim, ev kirəsi vermirsən, başın qarışır, indi şükür Allah işləyirəm, təzdən bir iş tapmışam. Amma burada mən yaşamıram. Mən bəziləri kimi deyirəm, mən orada da görmüşəm, orada da imkanım olubdur. Burada da pis yaşamıram, şükür Allah. Amma mən burada yaşamıram. Mən burada qalmaq niyyətində də deyiləm. Mən Azərbaycanlıyam. Mənim orada əhatəm olub, mənim orada kurubum olub. İlham Əliyev sənin kurubuva salib. İlham Əliyev sənin yaşayışıva soxum, İlham Əliyev. Həyatımı əlimdən aldın, qəhbənin malası. Yalandan çıxırsan, qəhbə kimi deyirsən ki, mənə siqnal verir. Nə bilim, kasıbların haqqını yiyən haramları olsun, nə bilim, nə deyib. Göt-göt danışır sənə, qəhbənin malası. Amma ortada bir şey yoxdur. Vermişsən güc strukturlarını, anası arvadı qəhbələrə. Sənin polisin qəhbə, hakimin qəhbə, məhkəmən qəhbə, prokurorun ondan qəhbə, DTX rəisin ondan qəhbə, diasporan qəhbə, səfirlərin qəhbə, qəhbə balası, bu qədər qəhbələri haradan tapırsan. Sənin ətrafında, kurumunda bir dənə sağlam anam yoxdur. Şəxsən mən öz kurumum üçün darıxıram, mən öz mühitim üçün darıxıram. Mən öz məhəllə uşaqlarım üçün, mən öz dostlarım üçün, mən öz qohumlarım üçün darıxıram, amma heç kim mənə əlaqə saxlamır. Bəlbuş ki, mənə olsun ki, İsveçrədə yaşayacağım, başa düşürsün. Tema budur. Bu yaşayışdır. İlham Əliyev necə ki Azərbaycanda Azərbaycan xalqının ümidlərini uğrayır, uşaq pulunu uğrayır, neft pulunu uğrayır. Elə Avropadakılarında məni kimi insanların həyatını uğrayıbdır. Bu ömrü bir dəfə yaşayırıq. Ölkəmizdən didərgin düşdük. Arvadı qəhbə İlham Əliyev. Nəsli qəhbə İlham Əliyev. Özü orduda olmayıb, 4 il Azərbaycan ordusuna qulluq eləmişdir. Özü kimi qəhbənin balalarınla yığılıb yan yörəsinə. Yaxşı kişilərin evini əlindən aldı, şərrətdirdi, ölkədən didərdin saldı. Qəhbə balası Hacı İbrahim Nehrəmli kimi, Şərur İsbəndiyar kimi qəhbələri yığıb başına. Güya binalar tikirlər, maşenlikli eləyirlər. İlham Əliyev, sənin qaynatamın lişin ağzından protezini çıxardım. Arif Paşayevin dəyinə qutarım. Nə deyim, daha bilsiniz, hər şey təkrar-təkrar. Təkrar-təkrar, onu qayırdılar, bunu tutdular. Mənim İranın prezidenti öldü. Oğlumun daşıcağına kim öldü? Yeri cəhənnəm. İnşallah İlham da öldü. Amma girin baxın şeylərə, dövlət kanallarına. İlham Əliyev yenə mənim şeyimi alıb əllə, lapatqanı. Gedib Ağdamda fundament qoyun. Göt oldu göt İlham Əliyev. Sən prarabsan, qəhbə arvadın prarabdır. Olu qoy, tişinti ilə məşğul olanlar geçsinlər eləsin. İlqar Hacıyev kim adam ölkədən didərgin saldığına qəhbənin balası. Sənin o Əli Nağıyevin, sənin o bəylər Eyyubovun milyardlarını alır. Onun çoxdan çox, azdan az, hamının hər şeyini əlindən almışsın. Bakılı Qabil deyir ki, efirə qoşulursan, elə baxdım gördüm, Qabil Bakılını göstərir. 5 manata minət edir. Görün, Azərbaycan kişisini nə günə qoyurlar. Ağlamalıdır. Azərbaycan kişisi 5 manata minət edir. 5 manata. Axsaqqal, bəlkə də oğlu var, qızı var, gəlini var. 5 manata deyir, minət eləyirəm. Amma bu arvadı qəhbələr, cırıq saxlayanlar özləri belə kayf eləyirlər. İlhamın sistemində olanlar, məni yandıran bu deyir. Hırnan zırıq anmayanlar, iş məhbəti eşşi olanlar, qəhbənin malaları, eşşəyin dalına simezlanın şəkilini qoyub bazlıq eləyənlər belə Naxçıvanın o dağlarına, hamısına aid deyir ha. Naxçıvanda mərd insanlar çoxdur. Şəhid olanlar çoxdur, qazi olanlar çoxdur. Sırf klanlardan söhbət gedir. Hər yerin qəhbəsi də var, cırğı da var. Oğlanın istər qazağın, şəkinin fərq eləmir Naxçıvanın. Amma bu günləri Azərbaycanı göt gününə qoyan, bir dənə klan, qəhbə klan Əliyevlərdir, Paşayevlərdir və onların güc strukturlarıdır. Fuad Ələsgərovdur. Atavın məzarına itəliyə Fuad Ələsgərov, qəhbənin balası.
Əlin Ağıyevdə anamın məzarına itələyək. Əlin Ağıyev Nazlının sivicək ruhuna soxun. Nə deyək? Vilayət eyvaz oldu. Qəhbə balaları gəlib Bakıda aliqarx olublar. Ən bəhkədən bilent maşınlar, villalar, qəhbələrinə belə villa bağışlayırlar, bahalı maşınlar bağışlayır. Gözümüzün qabağında hamısı baş verir. Bizə də deyirlər, siz susun, ha, siz belə də loxsuz siz. Belə də ki, zor eləyirlər. Hər kəs öz haqqını tələb eləməlidir. Mən bunu deyirəm. Qabil də mənə şərait yaratdığına görə təşəkkürümü bildirirəm, sağ olsun. Qabilin əziyyəti yerdə qalmasın. Bir də Qabilə bir qardaş məsləhəti, bir iki sənə yaxın dost mənə yığıbdır. Müəyyən problemləri Qabil öz aramızda həll eləmək lazımdır. Bu sosial şəbəkələrə çıxardıb bu qəhbə hakimiyyətə, bu Mirşahinlərə, Rauf Arifoğullara, nə bilim, Gopologiyanın üzvlərinə povuz vermək lazımdır ki, orada bir-birlərinin əleyhinə danışırlar, belədir, elədir. Nə olacaq, olacaq, su axar, suxurunu tapar. Kim qəhbəli eləyir? Yox, mən kimsə əleyhinə danışmıram. Tural da qardaşımızdır, Əfqan da qardaşımdır. Yəni, kimsə əfirdən istifadə eləyib dedim də. Mən kimsə, Turalın odur, dünənki mitinginə qoşuldum dedim, halal olsun, əla, super, belə də gəlsin. Məndə problem yox. Çörək kəsmişik, evində çörək kəsmişik. Məndə problem yoxdur. Yəni ki, hamısı mənlik, bizi niyə danışmalıyıq, kimisə itham eləmək? Alman prokurorluğu var və Azərbaycan. Deyirəm də, kimin qəhbəliyi uğraşdığı varsa çıxacaq özə. Ona görə ki, yəni bir-birimizə qarşı, məndə yoxdur o tema, sən özün yaxşı bilirsən. Sən arada bir-iki dənə söz demisən, deyən mənə deyiblər ki. Mən bir-iki dənə söz demişəm ki, belə bir şey deyirlər, belə bir şey deyirlər var, deyirlər. Bizlik deyir, qoy kim nə deyir, özləri qəzbirat eləsin, biz şey deyirik ki, inşallah ki, nə olacaq, o deyir, oğurluqla qəhbəlik 40 gün çəkir. Deyirsən, mehriban qəhbədir, deyirik, mehriban qəhbədir. İlham qəhbədir, deyirik, ilham qəhbədir. Kim qəhbədir, çıxacaq üzrə, yəni ki, onun problemi yoxdur. Əsas odur ki, bu qəhbələrə povuz verməkdə, hakimiyyət yönünü, saytlara, YouTube kanallarına ki, deməsinlər ki, bir-birlərini orada qırırlar. Məndən bu qədər öpüb bağırıma basıram. Sağ ol, gözəl insan, gözəl qardaş. Çox sağ ol, var ol. Deməli, deyələn.